Zeynep Həsəni evlilik planlarının üzerinden xətt çəkdi. Ne inirəm, hayatımı tek başa vuracağım. Tek öləcəm, istəmirəm. İllər əvvəl yaşadığı böyük sevgi Zeynəbi hər kəsdən küstürdü. Başqasına şans verməyə qorxursan. Müğənniyə qadağa qoyan şəxs kimdir? Gələnməm işimə qarşı. Hansısa bir oğlana görə ailəmi heç vaxt atmaram. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Zeynep Həsəni evlilik planlarının üzerinden qara xətt çəkdi. Deyirəm, nə vaxt evlənəcəm, deyirəm, inşallah qismət olursa o biri dünyada. İnşallah qismət olursa o biri dünyada. Hiç istəmirəm de düşünün. Ne indirəm, hayatımı tek başa vuracağım, tek öləcəm, istəmirəm. Fikrimi başka yere yönetmek istəmirəm. Sevgimi ailə üzvlərimə vermək istəyirəm və verirəm de yeter qədər məncə. İnşallah ki, vermiş olaram. Ve bir de işime bitti bu kadar. Yani hiç kim istemiyorum. Zeynep'le aile hayatı kurmak isteyen beyler hiç de ümitsizliğe kapılmayın. Hele hiç ne için geç değil. Ben dedim istemiyorum. Düşünmürüm. Ama demedim ki asla olabilmez. İnşallah ki kısmet olar. Her şey alın yazısı da olarsa ne hoş ama yaxşı olarsa. Yaxşı değilse hiç olmasın ona yaxşıdır. Yani ben başa düşünüyorum ki aslında siz özünüzü uygun bir insan karşınıza çıkmıyor. Yani. Belki de budur. Ha, belki de belki de artık insan bazen ele korkur ki birinden ele korkursan ki artık o arada olan söhbətlerden falan böyle böyle artık başkasına şans vermeye korkursan. Yəqin onlandı. Yani kapamışam, bütün kapılar bağlanmış. Bilmiyorum niye. Yani başa düşündüm ki sizin de hayatınızda biri olup. Yox, evlilik hayatı tabii ki istemişim olsun ve üç defa demiyorlar ki yani bu adım atmışam istemişim atım ama kismet olmuyor ve razıyam hayatımdan da demeyi belə məsləhət etmiş ki onun. Yeni yanıldılar sizi və ya da sevginizə layiq olmayıblar. İkisini demiyorlar ki mən razı olmamışam biri de ki belə qarşılıqlı. Yani razılığı olup ki biz ayrılalım. Böyle bir şey. İfaçının karşı tarafından talepleri de var. İşi de olsun. En azından hiç olsa o da bir manat getirsin de evde. Ki tam benim sözüm keçmesin evde. Böyle. Hürmet olsun. Karşılıklı hürmet. Ne bileyim. Kismet, bazen kabahçadan çok şey danışmak olmuş çünkü bilmiyorsam başımıza ne iş geleceğini. Ona göre çok şey danışmak istemiyorum. Sevgi mövzularında şanssız olan müğənninin gileyi güzarı yere güye sığmadı. Gelenmem işime karşı, sənətime karşı ki oxuma, işleme. Yok öyle de olmur. Çünkü ben gerek sənət atsam aile özgülerimi de atmalıyam. Tabii ki onlara yani bakmağı da atmalıyam. Öyle şey de eləyə bilməyəcəyimə göre ona göre aile kurmuram ben çok. Çünkü ben ailem için yaşayıram, atam için, yani aile üzvlərim için de böyle. Onları da atıp durum gedim hansısa bir oğlana göre ailemi heç vaxt atmaram. Heç vaxt ata da bilmərəm. İndi yaşayırıq hayatı, başımıza ne gelecek bilmirik ama yani valideynimi heç vaxt hansısa bir oğlana göre atmaram. Heç vaxt. Kim olur olsun. Çünkü yeniden mənim için bu dünyaya ata kimse dünyaya getirmeyecek. Oğlan çok olar, uşaq da çok olar. Ama böyle, yok yani en çok ona göre de yani fikir ayrılığı bizde evlilik meselelerinde böyle şeylere göre olur. Böyle başa düştüm danışılandan ki aile üzerinde sen baksın, yani evde senden başka səbəblərimiz hiç kim işləmir və yaxud da ümumiyyətlə bütün xərcləri sən qarşılayırsan. Yani hələ də mən, tabii ki mən qarşılayıram. O da məmnunum halımdan, çox şükür Allah, Allah bunu mənə qismət edib. Çünkü her insana sağlam can, sağlam ruh ve iş nesip olmur. Ruzi kazanmak nesip olmur, şeref kazanmak. Onu da Allah'a mənə yetirdiği için ve çok şanslıyam, çok da hoşbaxtım.
Yəqin ki, bir çoxunuz ifaçının son mahnısını dinləmişsiniz. Dinləməyənlər isə ekrana biraz da yaxın əyləşsin. Kimsə sənə can, balım, şəkərim deməsin. Qısqanıram səni mən, həyatım deməsin. Sənin bir ödəyin var, sənin bir aşığın var. Sözlərinin türkəli super ulduz Sərdar Ortacın Balım mahnısının sözləri ilə oxşarlığı izləyicilərin diqqətindən kənarda qalmadı. Bəs mövzu barədə Zeynəb nə düşünür? Harası bənzir sözləri? O bilər sözlər zaten eyni sözdür də, dilimizdə işlənən bir neçə sözlər var, onlar da türklərdə də işlənilir, bizdə də işlənilir, canım, balım, şəkərim, o yəni bizdə də var, məncə nə bilim, əsas odur ki, musiqini oğurlayıb götürməyək, o da ki, olmadığı üçün sözlər bənzərliyi ola bilər, normal haldır. Kimsə sənə canım, balım, şəkərim,